Mən bugün Azərbaycanın bu zəfərini hər yerdə qeyd edən, Azərbaycanın hüdudlarından kənarda qeyd edən dəyərli Azərbaycanlılarımıza, o taylı, bu taylı Azərbaycanlılarımıza. Mən bilirəm ki, siz bu zəfəri biz qazananda Arazın o tayından yığılıb nə qədər insanlar əl eləyirdilər, salam göndərirdilər. Ürəkləri bizlə olan Cənubi Azərbaycan, İranda yaşayan Azərbaycanlılarımız. Sizin də azadlıq mübarizənizin yanındayıq. İzləyirik hər zaman. Hər zaman sizin bax bu əzminizi, sizin bu dəyanətinizi, sizin bu dözümlülüyünüzü biz buradan hər zaman izləyirik və hər zaman da yanınızdayıq. O taylı, bu taylı bir-birimizin yanındayıq. Heç tükənməyin, mübarizənizi davam etdirin. Siz də zəfərinizi qeyd eləyəcəyiniz günü, sizli bizli zəfərimizi qeyd eləyəcəyik inşallah. Mən əminəm ki, bu mübarizənizdə, haqq mübarizənizdə sizə heç nə mane ola bilməyəcək. Və əminəm ki, siz öz dilinizdə, Azərbaycan dilində məktəblər, qurumlar, ədəbiyyatlar çap olunacaq orada, istifadəyə veriləcək. Və 30 milyondan çox Azərbaycanlı bugün öz dilində, öz aralarında danışır. Amma rəsmən olaraq siz bunu təsdiqləyəcəksiniz, siz buna nail olacaqsınız. Biz sizin yanınızdayıq, biz sizin hər bir mübarizənizi izləyirik, hər addımınızı izləyirik və biz inanırıq ki, siz də bu mübarizədən zəfər çalaraq çıxacaqsınız və həqiqətən də sizin əzminizə, sizin bu iradənizə, dözümünüzə, haqq uğrunda gedən mübarizənizə dəstək deyirik, əhsən deyirik, alqışlayırıq.